danışdırır. Ryavanın heyətində kimlər var? Qapını Konstantin Makhnovski qoruyur, 32 nömrəli forma ilə, 19 nömrəli forma ilə müdafiə xəttində Tural Qurbanov var. 7 Elvin Əsənəliyev, 99 Nicat Muxtarov İker Ruslan Tağızadə, 16 Orxan Lalayev. O iki qaldı Kəpəz komandasının ehtiyat oyunçular skamyasına, ehtiyat oyunçular skamyasında, skamyasında qapıcı Əyyub Əliyev və eyni zamanda digər oyunçular 20 nömrəli Tural Nərmanov, 19 Aleksandr Sitnik, 4 Elvin Cəbrayilli, 80 Tural Rəzayev. Gəncə şəhər mərkəzi stadionunda və İnqilab Məmmədovun fiti Gəncədə Kəpəz oyuna başlayır. Hər iki komandaya uğurlar arzulayırıq. Bu elə iki cari mövsümün rekordudur. Hər bir sonda qeyd eləyək ki, ə, Gəncə, yəni Kəpəz komandası da ə, bildiyimiz kimi indi qapı qarşısında böyük bir təhlükə var idi. Bu təhlükəni Rəvan futbolçular uzaqlaşdırırlar. Bəli, Yə, yəni, bir çox klublarımızda var bu müşahidə şurası Vəli. və ya qapı qarşısına göndərilən top bu epizodda. Makhnovski. Makhnovski yaxşı oynadı. Çinlilər təhlükəli ola bilər. Əksisi çox təbii ki ola bilər. Təhlükəyə görə yayın açılacaq. Qurbatov topladı, qapıya sərhə. Səbəb əsimay idi topu tutdu. Hər təhlükəli məqamlarda sözsüz ki, bu təhlükələri sovudurur. Geriə oynayır. Tərğan hə. Xəlilov ötürmə cərmə meydançasına başla zərbə ola bilər amma alınmadı və qapçı topu götürür. Hə, Bəli. Müdafiəçi deyərək istiqamətini dəyişdi amma hücum yenidən davam edəcək. Juninho. Juninho cərmə meydançasına girsə təhlükəli olacaq. Juninho qapı qarşısında ötürmə Maknovski. Azarkeşlər də ekran qarşısında olanlar da həyecanlanırlar. Kəpəzin heyətində belə oyunçuların başında Juninho gəlir. Eh bahın zərbəsi üzər qapının üzərindən keçir. İndi o zərbənin təkrarını da izləyəciyi başlamalıdır. Biz də bir qədər əvvəlki epizodun təkrarını izləyirik mətn tamaşaçılar. Suma da qarşı təkə bilmədi. Eba amma e, artıq ə, bunu yaşadıb bizlərə. Şərif Suma qapı önünü ötürmə, qapıya zərbə topu. Yandan keçir. Çarın izləyici daha dəqiq söyləyə bilərik. Bu ə, bir qədər əvvəlki epizodu çağırmaqla onlara ə, gərginliyi yaratmamağa çağırır. Qapı qarşı göndərilən top Stimaites Ona ona da toxunuş da var idi. Qeyddi, hakimdi, bunu qeyd etdi. Hakim də məslumunu qeyd aldı. Topa çıxmışdı Simaitis. Baxmın, durmadan çalışır və ə, düşünürəm ki, öz oyunu ilə azarkeşlərin rəğbətini qazanıb və bu baxımdan Qudax Məsdurov bu tipli futbolçu rəqib Azərbaycan futbolunun gələcəyi üçün çox önəmlidir və Qudax Məsdurov ümid edək ki, hələ qeyd etdim, onun futbolçunun 19 yaşı var indiki halda. Hələliksə Ruslan Tağzadə. Topun gerisindəki əlavə oyunçu və hələ cərimə zərbəsini yerinə yetirəcək tərpəninə ötürmə təhlükəli sayıla bilərdi amma Simaitçin baxışları arasında top meydandan çıxır göndərdi Orxan Lalayev topa yüksəldi Budax Nəsirov ondan daha diri tərpənərək topu rəqibindən aldı Tural Gribetov zərbə mövqeyinə çıxmaq çalışır. Oyunə işarədir hakim. Bir daha izləyək. Budur. Bəli, bəli, bəli. Ertop kəpəzinə növbəti hücumu Tural Hızayev topladı. Sağ qanatlardan Turalın ötürməsi cərimə ilə çox təhlükəli ola bilər. Amma Ebaha top çatmadı. Yaxşı keçmişdir rəqibi. Bir qədər əvvəlki epizodun təkrarlarını da izləyirik. Bəli, baxın hörmət tamaşaçılar. Bu epizodda Kənan Müslümov topu təhlükəni e, qarşısını kəsə bildi və Ebahan topa heyəlməsin imkan vermədi. Onların e, diqqətini özünə cəlb etmək mə, e, məqsədi daşıyacaq, əsas məqsəd bu olacaq. Təhlükəli vəziyyət Oo, və çox təhlükəli idi və bu məqamda İnqilab Məmmədov artıq oyunu dayandırır. Ruslan Tağzadə sürət ərlənmişdi. Bəli, hörmətli tamaşaçılar, artıq Kəpəz niyətində iki dəyişiklik edildi. Bu dəfə nəzər olacaq. Düz indiki halda Kəpəz hesabda gəldiyi, amma Kəpəzə qol vurmaq çox vacibdir. Budax Nəsirov, Nəsirov irəli, irəli. Nəsirov, Nəsirov zərbəsi və qapıcı topu götürdü. Makhmovski. Təkrarı, hörmətli tamaşaçılar, bir daha izləyək Budax Nəsirovun zərbəsi. Topu çatdır oldu özuna. Burda Burdaq olmasından sonra sanki təzə bir qədər də artıb. İndi ikinci zərbəsi yerinə yetirilir. Ötürmə gəlir qapı qarşısına. Zərbə olacaq mı? Zərbə endirilir və top qapının üstündən qədər, keçdi. Qədər, yəni mücərrəd mənada desək, bir qədər aşağıdan getsəydi, bir qədər güclü olsaydı bir qədər ona məna oldu amma top yenəndən Sitnikdədir. Sitnin qapqaca göndərdi top. Eba ham baş zərbəsi. Çıxarıdır. Eba Sitnik burada Müslümov e, çox çalışdı. Məna olsun rəqib futbolçuya. Lazımı qədər bunu edə bilmədi hər halda. Sitnik ötrmə etdir cərmə meydançasına amma Eba ham baş zərbəsi istənilən kimi alınmadı hörmətli tamaşaçılar. Sitnik Rızayev Tural topladı. Şəlkər ola bilər. Eba Sitnik sitikin zərbəsi qapçı topu geri qaytarır. Daha bir zərbə bu dəfə də alınmadı. Bu isə Bigdira, bəlkə də Pearson təkrarı. Baxın, Sitliqin bu zərbəsi çox təhlükəli alındı. Amma qapçı Maknovski qola imkan vermədi bu epizodda. Fərq elməyi bacarır. Hakimin fiti səsləndi. Baxaq görək nə olacaq. Juninho'nun zərbə və top qapı xəttinə dəydi. Göstərir 4 dəqiqə. 2-ci hissə 4 dəqiqə əlavə edildi. Hörmət tamaşaçı, Bigson təkrarını bir daha izləyək. Bəli. Novruz Məmmədova sarı vərəqə göstərildi və bu arada isə hörmətli tamaşaçılar İnqilab Məmmədovun final fitisi səslənir. Görüşün baş hakimi matçın başa çatdığını bildirir. Kəpəzrev va maçında qapılara gol vurulmur hörmətli tamaşaçılar.